Ama burada Lelpar Hanım. Kimdir Lelpar Hanım? Sessiz. Ne garip adınız var. Mikrofonu verin, ötürün oraya mikrofonu. Yoksa, ha, orada. Hoş gördük sizi. El özüm de garibim. Necə? Özünüz de garibim. Özüm de garibim. Lelpar Hanım. Başıma gelen işler de garibim. Eşittim ben. İşittim qeyri-adi hadiseler, başınıza müəmmalı hadiseler gəlib. Ama esas bu dəqiqə siz gəlininizi ve üç nəvənizi axtarsın. Üç nəvəmi axtarıram, oğlum. Bir de oğlumun yanında iki dənə oğlan nəvəm var. O başka gəlinlər. Onlar çok pis vəziyyətdədir. Bax, o başqadır, onu danışacaq. Deməli, altı uşaqdır, ikisini veriblər, sığınacağa, ikisi atada, onu danışacaq, o heç. Bu axtardığınız gəlin var, ha? Hansı oğlunuzun yoldaşıdır? Bir cədən oğlum var. Neçə arvadı var ki bunun? İki arvadı var. Neçə uşağı var ümumilikdə? Bir arvaddan altı uşağı var. Bəs o birisindən? O birisindən yoxdur. İndi axtardığınız gəlin o birinci arvadıdır? Birinci arvadı. Bəs orada üç uşaqdır, bəs qalanları hangi uşaqlar? Qalanları ikisi atanın yanındadır. İkisi atanın yanında, üçü ananın yanındadır? Bəli. Biri hanı? Biri də qəyyumluğa verir. Birini vermişsiniz, ikisini? Birini. Kömə vermişsiniz qəyyumluğa? Tanış adamda onlara veriblər. Neçə yaşı var həmin uşağı? Satmamısınız uşağı? Yox, anadan oğlandan verilibdir. Yani necə tanış verir, adama qəyyumluğa verilir? Qəyyumluq yani, verib uşağı bir dəfə. Yani uşaq hədiyədir, nə bilim, hədiyə paketidir. Bilmərəm valla, onu oğul uşaq, bilər, mən uşağı çox axtarım. Oyuncağınız olub o işdə? Ha? İşdə razılığınız olub uşağın birini verir. Yox, hiç bilməmişəm də neçə ildən sonra. Kim evi, tanış adam nəyinizdir? Mənə dedilər ki, ölübdür, mən inanmadım, neçə üç ildən sonra özlər açdılar. Sizin xəbəriniz olmadan uşağı verib... Olmadan, evimdə heç nədən xəbərim olmadı. Hansı rayondur, xanım? Hansı rayondur? Bərdə. Sizin həyat yoldaşınız var da, elə deyil? Yox, qadın qalım. İki ayın gəlini olmuş. İki ayın gəlini, bir oğlunuz olub, düzdür mü? Bir oğlum gəlib dünyaya. Hə, ana, belə çox üzr istəyirəm. İndi... Mikrofonu yaxın tutun. Amil Xəlil deyəcək. Həyatımı o uşağa həsr elədim. Hə. Oğul indi kimin tərəfindədir? Oğul üç ildir özüm küçələrdəyəm. Evimə gedə bilmirəm. Məhkəmə də qərar verib evdən çıxsınlar. Oğul qoymur. Çıxmırlar. Oğlun nə deyir? Gəlməsin. Mən o adamı tanımıram. Oğlunuzla probleminiz nədə yaranır? Problemimiz birinci gəlinin tərəfini saxlayıram, qız nəvələrimin tərəfini saxlayıram, nəvələrimin tərəfini tuturam, tələb eləyirəm ki oğul niyə anaya qarşı belədir? Tələb eləyirəm ki uşaqları yığ evə. Get hara gedirsən get, yaxşı yox. Xanım, doğru mu başa düşdük? İkinci dəfə oğlunuzun ailə qurmağına razı olmadığınız mən üçün? Mən olmamışam, küçədə, heç nədən xəbərim yoxdur. Sizin rəhmətli kişinin adınadır, həyat ev. Rəhmətlik deyil, mən özüm kain gəlini olmuşam, özüm tiymişəm, evim adımı. Yox, siz tikmişsiniz də, indi yollaşınız yoxdur, amma siz tikmişsiniz. Yoldaşınızdan ayrılmışsınız. Mən tiymişəm. Siz tikmişsiniz, ev sizin adınızdadır da belə çıxar. Bəli, mənim adım adım. O hansı haqla, hansı qanunla siz çıxardınız? Bilmirəm, onu Bərdə məhkəməsindən, Bərdə polisindən, Lelpar xanım. İcra hakim, onu onlardan xəbər alın. Öyrənəcəm, hamısından öyrənəcəm, icradan da. Lelpar xanım, qulaq asın, aram. Səbirli olun, hamısını öyrənəcəm, əlimdə də o problem deyil. Deyin görək, indi oğlan birinci, altı uşaq anasının yanındadır, yoxsa təzəsinin yanında? Təzəsinin yanındadır. Mənim evimdədir özdə. Bəs üç uşaq anası adı? Bəs altı uşaq anası hanı? Altı uşaq anası Bakıdadır. Bilmirsən yeri. Birinci gəlinizlə münasibətləriniz necədir? Yerdə deyil, birinci, onunla danışır. Yox, indi ümumiyyətlə, bax hal-hazırda, bax. Onu axtarır, Tahirək hanım. Onu axtarır. Onu axtarırım. Mən söz vermişdi, gəlin gəlin. Yenə deyil də, yəni gəlin nəvə o. Biz siz elə, biraz elə şeyləri soruşaq ki, bəzən bizə bəzi şeylər qəribə gəlir. Əslində heç nədən təəccüblənməyən insanam, amma bəzən təəccüblənməyə də səbəblər yaradırız. Deyirsiniz ki, gəlininizi axtarırsınız da, düzdür? Bəli, gəlinimi nəvələrimi axtarıram. Nəvələrinizi axtarıram. Axtarıb aparacağım evimə. Xanım, qızım, böyük qızım 13 yaşı var, küçədə qız uşağı ola bilməz. Olarmı sual verim, Lilpar xanım? Hə, ver, qat beşini ver. Allah görməsin. Mən də tək övlad böyüdən, bütün həyatımı bir oğluma həsr eləyən anayam. Mən də həsr elədim oğluma, Allah, ömrümü. Allah tək ki, bütün övladlara can sağlığı versin, o təklər də onların içində. Baxın, gəliniz də, o nəvələriniz də iynə deyil ki, onu haradasa itirəsiniz. 13 yaşında dediniz, nəvəniz var. Doğru mu? Bəli, 13 yaşı var. 13 yaşında olan nəvənin ən azından, yəqin ki, övladınız, bilmirəm, də, maddi baxımdan onlara yardım eləyir ya yox, amma eləmir, heç nə eləmir. Dövlətin qaydaları var da, 18 eləmir. Yaşına çatana qədər imkan verin də xanım. İşləyir oğlum. Niyə vermir?
oğlunuz 18 yaşı tamam olana qədər bütün uşaqlarına aliment verməyə borcludur. Bu dövlətin qanunudur, doğru mu? İndi o söhbət ondan getmirək. Bu uşaqlar hara itiblər ki, bunun neçə vaxtı? Uşağın birini əvvəla götürüb demək olar satıblar. Satılıb da bu uşaq. Yəni qəyyumluq adıdır. Bilmirəm, satıblar, niyə iniflər bilmirəm. Sən deyir, mənə dedilər ki, ölüb. 3 il mən bilməm. Mən inanmıram o səmiliyyədə. Baxın. Yox, inanmıram. Bir dəqiqə, sakit olun. Leylpay xanım. Gəlinlə telefonla da danışa bilmirsiniz? Gəlinlə telefonla danışırdım. Dedim ki, qızım, gəlinlə Bakıya, onları evdən çıxardıb, sizi yığacam evə. Hə, nə dedi? Telefonu dedi ki, ikisi mən işləyirəm, mən gələ bilmirəm. Sonra xət kəsildi, danışıq yoxdur da. Yox, uşaqlarla danışıram, intihas uşaqların yerini tapa bilmirəm. Çıxmırlar ortaya, demirlər yerini. Yerən uşaqdır, nə bilsin, haradadır. Gəlinizlə danışanda demədi, harada yaşayır, kirayədə mi qalır, yaşayış yerləri... Var o biskidə. Baxın... İntihası bircə onu bilirəm ki, uşaqlar pis vəziyyətdədirlər. Sizə bir söz deyim, Amil bəy də, siz də, yəni ki, indi dostumuz da təəccüblənəcək. Yəni, doğrudan bu qədər sadə lövçsüz. Siz başa düşmüşsünüz ki, bu qadını evə buraxmırlar deyənə, bu, indi o biri gəlini və nəvələri bəhanə gətirir. Bəli. Və başlayıb ki, mən gəlin axtarıram, nə vaxt da. Səmiyyətinə birincisi, sənin vəziyyətin ağır idi. Bir dəqiqə. O gəlin, sənin vəziyyətin, ana. Mən getdim, o gəlini sığınacaqdan da gətirdim. Görürsün. Ki, gedək evimizə. Hə, niyə? Sən evlənmişsən gəlinlə. Aralanıblar da, boşanıblar. Sən nə işin var o gəlinlə? Niyə nə işin var? Boşanıb gedib də. Orada üç dənə qız nə var? Nə olsun, ged yaşa onlarla. Ged onlarla yaşa. Nə işin var onlarla? Mən onları getdim evə. Sənin günahın var. Günahın bilsən nədir? Altı uşağı dünyaya gətirməsinə razı olmursan. Birini də satıbla veriblər başqasına. İndi səni evdən qovublar deyənə. Birləşiblər ikinci arvadla oğlu. Bunu evdə buraxmır deyənə. İndi gəlib bu dilinlə də dağıdım. Ailən də bu dağıdım. Mən ədalət haqqı. Nə ədalət sən o uşaqların gözünə necə baxacaqsan? Oğlum deyək ki, vicdansızdır. Birincini niyə qəbul, ikincini niyə qəbul eləmir? Eləmirəm, o mənə lazım deyil. Niyə? Ona görə ki, mən 6 dənə uşaq var. Yəni, heç yaşamaq lazım da deyil. İndi yadınıza düşür ki, oğlunuz... Evdə lazım deyil. Ay xanım. Mən birinci gəlinimi evə gəl, uşaqları da, nəvələrimi də qeydiyyata saldım evimdə. Gedəndən düşmüşəm dalınca, bala gəl otur evdə. İstəmirsən məndən olmaq. Ayrı ol, ayrı ye, ayrı iç evin birində. Mən də birində oturum. Mən getdim onları sığınacaqdan. Sən niyə buraxmır? Ha? Sizi niyə buraxmır evə? Buraxmır, deyir istəmirəm. Mən onun pul anasıyım. İndi harada qalırdınız? Mən onun bunun qapısında işlədim. 8315 manat krediti bana götürdü. Mən pul soruşdum sizdən. Mən harada qalır? Burada yaşamağa. Evə getmirsiniz? Getmirəm. Neçə vaxtı? 3 ildir mən o evə getmirəm. Dilpər xanım, olar bir sual verim sizə. İkinci gəliniz sizin evinizə gələndən sonra siz evi tərk eləmişsiniz? Bəli. Həmin gündən itibarən? Həmin gündən o evi tərk eləmişəm. Özünüz mü evdən çıxdınız, yoxsa sizin evdən çıxmağınızı tələb elədilər? Mən ona görə ki, oğlumun başını deşirdim. Qızların hanı, uşaqlarına bax, onu xüsusun. Oğlun neçə yaşı var? 85-ci il təvəllüddür. 7 yaşlı Azərbaycanlı kişisi və anası onunla bağlı düşüb küçələrə. Və evə buraxmır. Və evə buraxmır bunu. Ona görə ki, qanun sənin yanındadır. Ana, o ev sənindir. Qanun mənim yanındadırsa, mən onu indiyənə qədər sübut eləyəm. Sən məhkəməyə müraciət eləmək. Çünki sənədin yoxdur. Nə var, sənədim nədir? Ev sənin adınadır. Sənə bələdiyyə torpaq kimi bir dəqiqə sonra. Ay qardaş, sualı verdim bir gözlə də. Niyə qışqırsa mənə? Onun üçün danışmaq hasaddır. Onun üçün yox, sən 6 dənə uşağı problem yaratmışsan, cəmiyyətin üstünə salmışsan. İndi gəlib səni evə buraxmırlar, yalvarırsa ki, məni evə buraxmırlar. Gör ki, bəhəm, illərdir, üç ildir sən nəvəni görməmsən, gəlini görməmsən. İndi gəlmişsən ki, burada özgə ağlı sayısan. Belə bu dillər elə bugünə düşmüşsün. Cəmiyyəti bugünə qoymuşsun elə. Başına gəlməyib deyə anlamır. Hə, başına gəlməyib, Allah eləməsin, mən belə aparmamsın. Yalan danışırsan. Bunun günahı odur ki, altı nəvə olanda bugünə hərəkətə keçərdi. Üçündə keçərdi, dördündə. Oğlunu gö tanımır. Bilmir ki, oğlu aslında var. Yox, tanımırdım. Ələ tanıysan. Əcəb elə bu oğul səni evdən qovub. Sənin günahındır. O ana ilə, o uşaqlar ki, o gəlin ki, üç qız uşaq ilə küçələrə düşüb. Onun günahıdır səni. Bir dəqiqə, sakit olun. Və onun günahını səni aparıb çıxarsın. Yazıq ananı nə tərif günahkar çıxartır. Günahkar özüdür. Kimdir? Təlifləməyin, müdafiə eləməyin. Kimdir? Günahkar özüdür bu ana. Lale. Ay oğlum. Bir dəqiqə. Əvvəllər çox yaxşı. Eşitmədim. Sonra işkiyə quşandı. Aç qızı gəldirsən. İçki içir o da. Heç evə gəlmədi. Evə yaxın gəlmədi. Nə evə bir dəqiqə, sakit, sakit, sakit olaq. Boş-boş danışır. Danışır da. Boş-boş danışır. Siz danışın.
Sen yalan deyirsən burada. Bu kadar milleti aldadırsan, utanmırsan, aksası arvatsan sen. Kim ne bilir kimin başına? Sen aldadırsan. Bilirsen başına ne gelecek? Seni eve bırakmadın. Bilirsen başına ne gelecek? Sevgili olalım, olalım. Ne gelecek mi? Ağır seyir de beni senin burada baş görecek. Ne bilseydim ki başıma bu işler gelir mi? Pervizi saklamazdım. Neyi saklamazdın? Pervizi, Perviz kimdi? Saklamazdım. Bak biz de onu deyirik ki, bak terbiyeni düz koymamışsan. Terbiyeni düz koymadın öyle bir kişilerdesin. Merhaba, o neydi Seyit? Davye gelmiş, ha, sen Davye gelmişsen o, nenden bura? O, burada kargış eliyim. Ben derdimi darışmaya gelmişim. Heh, sakin ol, ya sakin olun. Amin, esinde bu kadın derdimi darışmaya gelmişim. Bu kadın, bu kadının faciyesini dilecek. Ay bala, ne? Ay cemaat bu. Al mikrofonu ondan, ha kişi. Al bu cemiyete, böhtan atır bu. Ne dedin cemiyete, ne şerri sen bu bedbehteli öz gelinli. Niye bedbehteli? Bir altı neden var? Bir altı öz nevesi, sen niye müdafiye etsin onu? Altı neve kalmasın söyledi. Ben seni adalet taraftarı bilirim. Ben taraftarım. Sen cemiyette altı nevem var. Bir altı nevem var. Beş nevedi. Birini satıplar. İtip haberi yoktu. Onun hakkında hiç danışma. Esas o da itiraf ediyor onu. Evden kovulandan sonra ayrılıp ki beni eve bırakmırlar. Ve aha neveler yada düştü. Gəlin yada düşdü, gəlin küçələrdədir, uşaqlar küçələrdədir. Nə eləyirlər, onların başına nə gəlir, sığınacaqdadır. Heç biri bunun vecinə deyil. Bunu ikinci gəlin evdən qovandan sonra yadına düşür ki, nəvələri var. Ay, utanmırsınız cəmiyyət olar. Buna qınıyın, ictimai qınaq eləyin buna. Ay, bala, da başına gəlirsən, problemi var, yazıq təkdir. İndi biz ona kömək eləmək istəyirik, üstümüzə gəlir. Mən ona sual verim ki, ay anam, ay gözəl anam, ay əziz anam. Sənin simanda biz başqalarına deyirik bunu. Mən vəkil istəyirəm. Verəcəyik, vəkil biz verəcəyik. Mən vəkil istəyirəm. Çox haqqı hesablar var, hamısını da sənətləri var məndə. Qoy telefon zəngin qəbul edək. Sakit. Niyə yalan danışır, Aydın xanım mənim? Nəyə adam... Ana, əgər kömək istəyirsənsə, nə olsun Ağbir içərsən? Mənim də saçım ağrımda, bir sənsən Ağbir içər. Elnaz, Elnaz hər vaxtın xeyir, Elnaz, buyurun. Elnaz hər vaxtın xeyir. Bəli, bəli, eşidirəm. Bir dəqiqə, qoy bunları sakitləşdirək. Xahiş edirəm, sakit olun, çox xahiş edirəm. Elnaz, necəsiz? Necəsiz? Bəli, çox sağ olun, yaxşı olasınız, Amil mənim. Siz necəsiniz? Sağ ol, yaxşı olasınız. Elnaz, 6 uşağım var. Bəli. Biri hanı o uşağın? Biri evlatlıq verilib. Yəni bu satılıb yoxsa həqiqətən? Yəni on məsələsi ağırdır və ciddidir. Problemdir bir şey. Üzünü geysəm. Satılıb. Satılıb deyəndə. Mənənin xəbəri vardı Elnaz. Uşaq qız uşağı olduğu üçün, qəbul eləmədiyi üçün evdə ona görə o uşaq satıldı, evlatlığa verildi. Atası tərəfindən mi satılıb? Əslində dördüncü uşaqdan başladı. Xanım, bir dəqiqədə. Adı nədir xanım? Adında evladımız var. Elnaz, yəni dördüncü uşaqdan sonra bu uşağı demək olar ki, yəni razılığın oldu sənin bu işdə? Düzünü deyim, əslində hansı ana istəyər ki, evladından imtina eləsin? Yəni, bəzi səbəblərə görə elə oldu ki, mən məhkəməyə də verdim polisin əlindən. Bu iş elə düzüldü, qoşuldu, uşaq qaldı onlarda. Yəni, mən... Bir dəqiqə, Elnaz, bir dəqiqə saxla, bir dəqiqə gözləyin, gözləyin. Yəni, bu gün istəyirsən mi uşağı? İstəyirəm, niyə istəmirəm ki, uşağım da, əlbəttə ki. O evlatlığa verir, o uşaq, əlçət məsələ uşağım mənə istəyir. Neçə ildir, 3 ildən çoxdur? Mən özüm 6 ildir ayrılmışam, o uşağın üstündə əsas məsələ olubdur. 6 ildir ayrılmışam, yəni 3 qız uşağına, mən sığınacaqdan belə keçmişəm. Onda belə başa düşdüm ki, zorla sənin əlindən uşağı alıb başqasına veriblər. Əlbəttə ki. İstəyirsən amma, yəni istəyirsənsə kömək edək, neçə yaşı var uşağın? Siz bu məsələ biraz ciddimək əd, gərək ətraflı danışaq da. Mən indi məhkəmədəyəm, məhkəmədən çıxıb sizlə danışıram. Bəyədə rayonunda məhkəmədəyəm. Nə ilə bağlıdır? Nə ilə bağlıdır o məhkəmə prosesi? Nə ilə bağlıdır? Amin tala bilmirəm. Alim etdim. Amin, amin. Amil, olar mı sual verim xanıma? Ver, Tahirə, ver. Xanım, hər vaxtınız xeyir. Dediniz ki, o uşaq dünyaya qız uşağı gəldiyi üçün problem yaranıb. Doğru mu anladıq? Əlbəttə ki. Bəli. Ondan sonra 6 uşaq dediniz də. Bu 4-cü uşaqdır. Sonra dünyaya gələn 2 övlad da var. Düzdür? Ondan sonra dünyaya gələn bir qız uşağım var, 6 yaşında, özümdədir.
baxın, bir kızı, dördüncü övladınızı kız övladı olduğu üçün iddia, sizin iddianız, biz demirik. Sizin iddianıza görə dördüncü övladınızı, kızınızı, həyat yoldaşınız və ya indi bilmirəm, qaynananız da bu prosesə müdaxilə eləyib ya yox, satıb. Düz başa düşdük. İndi bir dəqiqə saxlayaq. Yox, yox, bircə dəqiqə. Bəs axı 5-ci beşinci övlad... Elnaz xanım. Elnaz xanım. Həmən aləyə verilmişdi. Mən onu razılıq vermədim. Çünki o uşaq 4 aylıq. Yox, bir dəqiqə. Yox, hayrə, sponsorları mən deyim. Sonra sualı verəcəyiz. Bağlayaq. Danışacaq. Yox, vaxtı, vaxtıdır. İndi onu deyəcək. Elnazı hələlik xəttən alaq. Lalə, danış. Onu dəvət edək həm də. Davam edək, davam edək. Elnazla danışır Lalə əməkdaşımız, danışsın. Deyəsən, Elnaz gəlmək istəyir. Aha. Üzləşməyə hazırsan mı? Mən deyəm. Uşaq söhbəti çox ciddi məsələdir. Amir, reklam arası mən xanımla bir az ünsiyyət yaratdım və bəzi suallara cavab aldım. Birincisi, bayaq reklama ayrılanda olan məqamı bir də dönə-dönə altından xəçərəkləyərək vurgulayaq. Baxın, bir var ki, o xanım qeyd elədi bayaq ki, qız uşağı olduğu üçün onu qəyyumluğa adını onlar elə deyirlər, satmağa veriblər və 5-ci uşaq da qızdır. Necə olur ki, 4-cü övlad qız övladı olduğu üçün onu satırsınız? 5-ci övlad qız olur, onu saxlayırsınız. Hələ növbəti 6-cı övlad da dünyaya gəlir. Biraz burada... Boşanma olub axı? Yox, boşanma 6-cı uşaqdan sonra olub. 5-ci uşağa qədər... 6 ildir boşanma olub, elə deyil. Aydın xanım, diqqətlə qulaq asın. Xanım qeyd elədi ki, 6-cı uşaq sığınacaqda dünyaya gəlib, doğru mu? 5-ci uşaqsa onlar bir arada olanda, yəni nikahlarının birgə dövründə 5-ci övlad da qız uşağı olaraq dünyaya gəlib. Sədəcə, xanımdan soruş... Mikrofona. Sonuncuya. O ver, satılana, verilənə. Sığınacaqda dünyaya gələn uşağın mikrofona danış, mikrofona danış. Bir dəqiqə, saxlayayım bir dəqiqə. Davam edəcək səbirli olun. Tağım əlim, bir daha xoş gördüm. Tağım əlim, uşağın ananın bir etirafı gəldi. Mənim əlimdən alıb, başqasına verdilər, satdılar. Bu böyük iddiyadır. Bu mümkün deyil axı. Deyir, mənim xəbərim olmuyor. Ana, nənə deyir ki, üç il mən onu ölmüş bilmişəm. Yox, bax, orada iki cür başqasını övladlığa götürmək ola bilər. Birincisi, o valideynin hüququndan məhrum edilməlidir. Bundan sonra, bəli, başqasını övladlığa verilə bilər. Bir də qanunvericilikdə, bizdə ailə məcəlləsində o 123-cü maddə var ki, əgər 6 ay ərzində valideyn öz valideyni vəzifəsini yerinə yetirməzsə, həmin o övladı başqasına onun cazəsi olmadan övladlığa verilə bilər. İndi biz bilmirik hansı prosedurdan keçir. Amma istənilən halda xanımı məhkəməyə çıxarmalıdır. Xanım bayaq qeyd elədi efirdən sonra. Əgər yanlışım varsa düzəliş eləyərsiniz. Xanım dedi ki, mən soruşdum ki, siz qaynanasınız. Yəni, bu uşaq veriləndə normal ailə olur. Gəlin, qaynana, oğlu falan bir yerdə yaşadır. Sizin o uşağı satılacağını xəbəriniz var idimi? Dedi ki, məndən gizlətmişlər, amma gəlinin, yəni uşağın anasının tam razılığı olub. Burada bir maddi maraq olub. İndi peşmandılar. Bəli. Yox, uşağın anası, bəs bu xanım nənəsidir. Adı anası icazə veribsə, nənədən kimsə oşur ki? Ana dedi indi efirdə ki, razılığın yox idi. Ana əvvəl, ana efirdə qeyd edilir ki, mən xanımın da iddia eləmirəm, amma xanımın da dediyinə səmimi yanaşmıram. Mən bir tarixə xanısı olunmaq. Bir qadının əlindən onun razılığı olmadan, rahatlıqla heç kim övladını ala bilməz. Yəni, bu nə qanun çərçivəsində mümkün deyil, nə mənəvi cəhətdən mümkün deyil. Hələ üstəlik, əgər belə bir proses vardırsa, 5-ci uşağın dünyaya gəlməsinə nə lüzum var idi və nə ehtiyac var idi? Mənim bu məsələ ilə əlaqədar, birincisi bu xanıma və bizə gələn şikayətçilərə üzümü tutub deyirəm ki, biraz məsələyə ciddi yanaşdılar. Çünki ola bilər ki, burada dövlət qurumları, məmurları yoxdur, amma bizim hamımız dövləti təmsil edir. Və üstə gəl, baxırlar. Və baxırlar, aparıcı bu verilişə, mən məsələm rayona çıxmışdım, supermarketə girə bilmirdim. Hamısı sizə salam göndərirdi. Spes kanalına təşəkkürlər, rəhbərlə bildirdilər ki, cəmiyyətin olan problemlərini siz ictimailəşdirirsiniz və o problem tezilə həllini tapır. O bir, şovsuz, zatsız, yəni real adamlar gəlirlər, öz problemlərini danışırlar və biz də bəzən emosiyalarımızı kilonlaya bilmirik. Üstəlinə sizin getmirik. Siz bilməlisiniz ki, dövlət bu məsələləri hamısını nəzarətdə saxlayır. Bu verilişə də ona görə icazə veriblər ki, sizin problemlərinizin həllində hansısa məmur kömək eləyə bilmirsə, bunu hörmətli hüquqşünas, hörmətli ekspertə eləsinlər. İndi mənim sənlə bağlı bir dəqiqə saxla, mənim bir sualım var, Tahirə xanım.
Biliriz ki, Tarık Hanım da tək ana olarak bir oğlunu saxlayıb, Allah saxlasın. Yaxınlarda inşallah onu toy xəbərini işləyəcək. Tarık, düzünü de. Bu anadır, sən də anasan. Azərbaycan analarsın, düzdür mü? Səni də tanıyırıq. Zəhmətkeş olmuşsan, heç də ondan az zəhmətkeş deyilsən. Hansı həyatında mərhələlər bilirsin ki, Tahirə xanımın ölümlə üz-üzə gəlmişdir. Sən, amma səmimi oldu. İcazə verərdin mi? Sən icazə verərdin mi? Və yaxud ailəndə ictimai qınaq edərdin mi ki, bu dövrdə, indiki zəmanədə hər uşaq problemdir, bilirsin. Dövlət nə qədər kömək eləsə də, valideyn nə qədər varlı olsa da, varlıların uşaqlarında problemlər yaşanırdı, nə qədər sizə gəlirlər. 6 uşağa icazə verərdin, nəvə olmaya. Amma səmimi oldu. Sən həmən səni boğacaqam, nəzərə al onu. Mən səni boğacaqam, Allahın olsun. Boğulmaq istəmirəm. Məni boğa bilməzsən. O bir dəmək arası deyil. Amma təbii ki, zarafat eləyir. Baxın. İcazə versin. Olarmı xanım, mən fikrimi izah edeyim. Mən elə belədən demədim bayaq ki, mən də tək övlad böyüdəm. Mən 23 yaşından... Tək övlad böyüdənlər çox qədər. Yox, bircə deyil. Mən də 23 yaşından tək qalmışam. Bayaq o cümlənin əvvəlində belə bir ifadə işlətdiniz ki, mən həyatımı ona həsr eləmişəm. Mən də bütün həyatımı, gəncliyimi, cavanlığımı, qadınlığımı övladıma həsr eləmişəm. Baxın, əslində bizi izləyən tamaşaçılar var, bizi qınayanlar var, xanımı qınayanlar var. Bizim bəzən çıxışlarımız aydın, xan düz deyir ki, qınaq ola bilir ki, niyə üstlərinə gedirsiniz? Bu bir emosiyadır, bu bir həyatı məqamlarda duyğusal məqamlarımızdır. Amma burada hüquqi tərəflər var, Tağı müəllim buradadır. Burada real qanunlar var. Burada real qarşılaşdığımız problem var. Qızım, çox böyük səhv eləyim, mən o uşağı saxlamışam. Bir dənə səhv. Bir dənə icazə verin. Bir dənə icazə verin. Çox bir dənə səhv orada. Elə demə, sən aşırı ana sevgisi. Suala cavab vermədin. Mən suala cavab verəcəm. Birincisi bu... Onu danışacaq, səbirli ol. Əslində bu, böyük mənada bir qadının həyat dramıdır. Bir qadının həyat faciəsidir. Həyatını bir övlada həsr eləyəsən. Və sonda da tək başqalarının qapılarında özünə gün ağlayasan. Bu bir qadının həyatıdır. Danışacaq, səbirli olaq, səbirli olaq. Mikrofonu verin bura, ötürün. Nəvəvə də cavab verəcəm. Verin, altı nəvə mən bilmək istəyirəm. Səbirli olun, çox.